Разве у нас боевики? Сзади кто там стреляет? А? Сзади кто там стреляет? Никто не стреляет. Не бачу. Ukrayna Silahlı Qüvvələrinin Xerson cəbhəsi istiqamətində işğalçı ruslarla şiddətli döyüşləri davam edir. Artıq döyüşlər yaxın məsafəli fazaya keçdiyi görünür. Döyüş görüntülərini sizə təqdim edirik. Hızlı abla. Ne yapıyorsun sen? Ah. Güzel. Zırsık durun sık. Вот це була вона, блядь. Танчик! Да.